növbəti kokteyl dəstlərimizi təqdim edəcəm sizə. Belə bir veçerni dəstlərimiz gəlib. Belə bir şolk və atlas materialdan şık dəstlərdir. 42-50 ölçü aralığında böyle bir gözəl parçası var. Plotna atlas parçadır bu keyfiyyətdə. Belə keyfiyyətdə enli şalvarı var və özünə yaraşan gözəl koftası var. Yapon üslubunda kimono tərs, belə bir gözəl dəsti ziyafətlər üçün. Arxa bel rezin, gördüyünüz kimi iki cib dekoru var arxada. Uzunluq, ideal uzunluqdur. Koftanın yanında belə bir razres, ümumiyyətlə yumurtavari sonluqladı. Qolu da, ətəyi də belə bir gözəl dəsti 42-50 ölçü aralığında. Növbəti dəstimizi də artıq hamınız tanıyırsınız. Bizim ən gözəl, ən sevilən dəstimizdir. Neçənci dəfə gəlişindən son bir ədəd qaldı. Valentina üslubunda jabo plisse, qollar uzun qol, hicablı xanımlar üçün çox gözəl, çox belə deyərdim, unikal əlverişli bir seçim olacaq ziyafətlər üçün. Çünki yaxa bağlı stoyka, uzun qol, bağlı belə bir gözəl dəstimizdir. Valentina stil, şalvarı da dar deyil, enli, yubka brüki bədən bildirməyən şalvarladır. Son bir ədəd qalıb əldə etməyə dəvət edirik. Hər birinizi poizuma buyurun, gəlin.